Herkese selam kanalıma, hoş geldiniz. Sevilen müğənni Aysun İsmailova sevənləri ilə yeni menedjerini tanış edib, sözü gedən hemen video görüntünü təqdim edirəm. Buyurun izleyin, kanalımı izləmədə qalın. Demek dostlar, bizim Nəzrinlə artık işlediğimiz bir aydır. Düzdür, Nəzrin benden önce hiçbir müğənni ilə çalışmayıb. Mənim için bu əslində çok yaxşı haberdi. Çünkü bilirəm ki, ilk önce kiminle çalışırsansa, həmişə onu daha çok sevirsən ve ondan ayrıla bilmirsən, daha bilmirsən. Biz de artık mühteşem ikili olmuşuq. Sizin de biraz çətinliyimiz olurdu, biraz hələ örgələnə qədər. Ama indi maşallah ki her şey örgərim. Bir tane videolar çekir, bir tane şekiller çekir. Özüdür. Ne yaxşı səni tapdıq.